Rusiya və Ukrayna arasında danışıqların 4-cü mərhələsi sabaha tək təxirə salınıb. Bu arada Ukrayna Prezidenti Volodymyr Zelenski də açıqlama verib və onun sözlərinə görə nümayəndə heyətlərinin əsas vəzifəsi dövlət başçıları arasında görüş təşkil etməkdir. Danışıqların yeni mərhələsinə hazırlıq getdiyi vaxtda Rusiya Ukrayna şəhərlərini atəşə tutmağa davam edir. Rusiya Ukrayna arasında danışıqların 4-cü mərhələsinin bugün keçirilməsi nəzərdə tutulsa da texniki səbəblərdən müzakirələr sabaha təxirə salınıb. Ukrayna prezidentinin müşaviri Mikhail Podolyak bu barədə Twitter hesabında yazıb. Bildirib ki, görüş üçün hazırlıqlar davam etdirilir. Raket hücumları və düşmən təyyarələri səbəbiylə Kiyev və digər şəhərlərin üzərində aydın səma görünmür. Ukrayna prezidenti Volodymyr Zelenski yayımladığı növbəti video mesajda belə deyib. Milli Könüllülər gününə təsadüf edən müraciətdə Zelenski bildirib ki, könüllü olmaları üçün Ukraynalıları inandırmağa, bir-birlərinə dəstək olmaları üçün isə həvəsləndirməyə ehtiyac yoxdur. Dövlət başçısı xalqın bütünlüklə silahlı qüvvələri dəstəklədiyini, ölkənin müdafiəsi üçün könüllülər hərəkatının formalaşdırıldığını deyib. Zelenski çıxışında Rusiyanın bu müharibəyə 10 illərdə hazırlaşdığını bildirib. Rusiya qoşunları infrastruktura və Kiyev, Çernikov, Sumı və Donbasdakı şəhərlərimizə zərbə endirməyə davam edir. Ancaq biz hər şeyi, bütün küçələri və evləri bərpa edəcəyik. Müharibədən sonra bu işi tez bir zamanda həyata keçirəcəyimizə əminəm. Çünki bütün səylərimizi buna yönəldəcəyik. Artıq fondlar yaratmağa başlamışıq. Hazırda torpaqlarımızda işğalçılar var. Onları bacardığımız qədər sıxışdırmalıyıq. Şəhərləri, kəndləri, torpağımızın hər qarışını, ürəyimizin bir parçasını müdafiə etməliyik. Bir-birinizə yardım edin, bir-birinizi dəstəkləyin, ölkəni qoruyun. Biz birlikdə qalib gələcəyik. Bu arada Rusiya silahlı qüvvələri Ukraynanın paytaxtı Kiyevi raket atəşinə tutmağa davam edir. Bu barədə şəhərin meri Vitali Kliçko Facebookdakı paylaşımında məlumat verib. Onun sözlərinə görə, havada zərərsizləşdirilən raketin qalıqları paytaxtın tarixi Kuryenka rayonuna düşüb. Hadisə nəticəsində bir nəfər ölüb, 6 nəfər yaralanıb. Ardıcıl hücumlar fonunda Ukraynanın xarici işlər naziri Dmitro Kuleba qərb ölkələrinə çağırış edib. Nazir bu barədə şəxsi Twitter hesabında yazıb. Əgər 3-cü dünya müharibəsinin başlanmasını istəmirsinizsə, bizə kömək etməlisiniz. Bizi bütün lazımi silahlarla təmin edin. Rusiya qarşı sanksiyaları artırın. Putinin Ukraynada uğursuzluğa düçar olmasını təmin edin, deyə paylaşımda bildirilib. Kulebanın çağırışına ilk cavab Böyük Britaniyadan gəlib. Ölkənin səhiyyə naziri Rusiyanın xəstəxanalara və digər səhiyyə müəssisələrini hədəf nöqtəsi seçməklə Ukraynada müharibə cinayətləri törətdiyini deyib. Bu, müharibə cinayətidir. Çünki beynəlxalq hüquqa əsasən səhiyyə müəssisələri və xəstəxanalara hücum etmək olmaz. Dünya Səhiyyə Təşkilatının verdiyi məlumat əsasən, indiyədək ən azı 31 səhiyyə müəssisəsinə hücum edilib. Bütün bunlar qəbul edilməzdir. Bu arada Rusiyanın Ukraynaya hərbi müdaxiləsinin ilk günündən etibarən Prezident Vladimir Putinə dəstəyini ifadə edən Çeçenistanın dövlət başçısı Ramzan Kadyrov Ukrayna ərazisində olduğunu açıqlayıb. Sosial media hesabında Çeçenistan əsgərləri ilə görüşdüyü anların görüntülərini paylaşan Kadyrov Ukrayna təhlükəsizlik xidmətini məsxəriyə qoyub. Stat, siz əqli cəhətdən qüsurlusuz. Görüntüdə Qosta Mail deyik. Keçən gün siz Kiyev nasistlərindən təxminən 20 kilometr uzaqda idik və indi daha da yaxınlaşmışıq. Görünür əcnəbi təlimatçılar, hərbi məsləhətçilər sizə köhnəlmiş üsulla dərs deyiblər. Statın sonu. Ukrayna Daxili İşlər Nazirinin müşaviri Anton Gerashenko isə Kadyrova bənzər üslubda qarşılıq verib. Gerashenko bildirib ki, əbəs yerə mən Kadyrovu Ukraynaya çağırmamışam. Biz ki, belə razılaşmışdıq Ramzan. Sən uzaq İvanovkada zirzəmidə gizlənməli deyilsən. Tanka otur, Kiyevə hücum elə.